Dəllabadda velosiped sürən 4 yaşlı uşaq avtomobillə vurulub. Bununla bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, iyulun 13-də saat 16 iradələrində Dəllabad rayonunun Sabirabad kəndində yerli sakin Məmmədov idarə etdiyi Mercedes markalı avtomobillə yolun kənarı ilə velosiped sürən 4 yaşlı Yusif Məmmədovu vurub. Uşaq xəstəxanaya aparılarkən yolda həyatını itirib. Faktla bağlı Cəlilabad rayon polis şöbəsi tərəfindən araşdırma aparılır. Allah rəhmət eləsin.